İranın Ərdəbil şəhərində uşaq, yeniyetmə və gənclər arasında keçirilən taekvando turnirinə yekun vurulub. Azərbaycan və İrandan olan komandaların 100-ə yaxın idmançısı medallar uğrunda mübarizə aparıb. Xaçmaz kollektivi çempionatda uğurla çıxış edərək, biri qızıl və biri gümüş olmaqla 2 medal qazanıb. Mən 33 kilogram çəki dərəcəsində işlədim və bütün rəqiblərimə qalib gələrək birinci oldum. İlk dəfədir ki, beynəlxalq yarışı getdim. 39 kiloqramla dərəcəmdə döyüşdüm. Finala qədər bütün rəqiblərimə qalib gəldim. Finalda məğlub olaraq ikinci yerə layiq göründüm. Turnir 5 gün davam edib. Yarışda ölkəmizi ümumilikdə Xaçmaz, Quba və Bakının Neftçi komandasından 12 taekvandoçu təmsil edib. Komandaya inşallah fevral ayında bir qədər istirahat verəcək, çünki yay ayında da biz istirahat eləyə bilməmişdik müəyyən yarışlarla əlaqədar. Mart ayının əvvəlindən yenə təlim məşq toplantılarımız başlayır. Çünki qabaqlaya qarşı da yenə bir neçə həm beynəlxalq, həm də respublika səviyyəli yarışlarımız olacaq, ora hazırlaşacaq. Çempionat beynəlxalq taekvando qaydalarına əsasən elektron jiletlə keçirilib. Yarışda ölkəmizi təmsil edən idmançıların hamısı vətənə medalla geri dönüb. Rahim Qafarlı, Ələkbər Məmmədbəyov, Vaqif Nurəhmədov, Xaçmaz.